Yaşayan problemli və problemsizlər, vaxtınız xeyir. Qeyri-adi davranışlar müşahidə olunan kimi həkim köməyinə müraciət edin. Sözümüzün canı var. Hələlik isə günün xəbərlərinə yaxın olmaq üçün gəlin əvvəlcə anonslara nəzər salaq. Binalardan birinin həyətində ağaclar qırıldı və mağaza tikintisi planlaşdırıldı. Evlə obyektlər arasında məsafənin azlığı sakinləri narazı saldı. Avtoşluq edən gənc qəza törətdi. Sikana nəzarəti itirən sürücü avtomobilini kanala aşırdı. Sakinlərin dənizə gedən yolu bağlandı. Yolun özəlləşdirilməsi onları çimərliyə çatmaq üçün uzun yol qət etməyə məcbur etdi. Bakı metrosunda buğum ayaqlı. İri xərçəng sərnişinləri şoka saldı. İç xəbərə baxırsınız Kemal Əli İskəndər qızının təqdimatında. Novxanıda toyuğu alıb pulunu ödəməyiblər. Qohumların toyuqlar üstə düşən davası qanla nəticələnib, iki qardaş bıçaqlanıb, biri xəstəxanada dünyasını dəyişib. Əbşirində qohumların borc üstünə düşən davası qətillə nəticələnib. Novxanı qəsəbəsində qeydə alınan hadisə zamanı qəsəbə sakini 24 yaşlı Yusif Vüqar İsmailoğlu qohumları Asif və Vasif Məmmədov qardaşları ilə mübahisə edib. Tərəflərin mübahisəsi sonda davaya çevrilib ki, Vüqar qardaşlara bıçaqla xəsarət yetirib. Yaralar Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılsa da, Vasif Məmmədovun həyatını xilas etmək mümkün olmayıb. Hadisənin baş vermə səbəblərinə gəlincə isə Vüqar Asifdən evləri üçün nisiyə bir neçə toyuq götürüb. Amma Asifin ya toyuqlar ya da pul təkidi sonda qohumları üz-üzə qoyub. Alış-verişə görə başı keçsindir. O da ki, yəni alış-verişdə söhbət yoxdur, gəlib heyətdən eyib onlara götürməyinə görə. Yəni pul da bir şeydir orada, tapıb kimdənsə alıb borc verərdim ona. Yəni dedim ona ki, ya pulu verəcəyəm, ya toyuqları. Yarım saat mənə vaxt ver, hansı olsa onun ikisindən birini eləyəcəm sadəcə. Gəyib görürüm ki, toyuq lazımdır, 20 dəqiqə sonra toyuq lazımdır, yığıb aparıb. Bunu görən Vüqar Yusifov məsələyə aydınlıq gətirmək üçün üz tutub qardaşların yanına. İsti qohumluq münasibətlərini soyudan toyuq söhbətinin sonu isə qanla bitib. Bu vaxtda mən də bunu, sonra ikisi iki qardaş gəldi üstünə. Abısı böyük asifləri götürdü, su puturqasını gəlirdi üstündə ki, vırsın mənə. Ben cimdə balacım savatı sattım onu. Gördüm olursa asıl attı tutuqanı getdi o da içərdə misaliyyat. Sövkəndim maşına, özümü yani qoruyordum da, yani ki, şey olmasın. Üzümü çövdüm, belə-belə-belələrim de hansına deyim, neçin ne deyib, deyiyi bilmirəm. Evli və iki uşaq atası olan Vüqar hadisədən dərhal sonra Abşeron rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılaraq rayon prokurorluğuna təhvil verilib. Hazırda qətlin dəqiq baş vermə səbəbləri araşdırılır. Daha bir araşdırmaya Xətai rayonunda qəza ilə bağlı başlanılıb, avtomobil iki piyadanı vurub, atı ilə az yaşlı qızını. Qəzaya yüksək sürətin səbəb olması göstərilir. Rayonu ərazisində iki piyada avtomobil zərbəsi ilə üzləşib. Nobel prospektində qeydə alınmış yol qəzası ata ilə az yaşlı qızının yolu keçmək istəməsi zamanı baş verib. Müəyyən edilib ki, Mercedes markalı minik maşını şəhərin mərkəzindən Zığ yolu şosesi istiqamətində hərəkətdə olarkən paytaxt sakini Qismət Hacıyevi və onun az yaşlı qızını vurub. Avtomobilin sürücüsü vəziyyəti nisbətən ağır olan az yaşlını götürərək xəstəxanaya tələsib. Ata Qismət Hacıyevi isə əraziyə cəlb olunmuş təcili tibbi yardım briqadası tərəfindən yardım göstərilib. Maşın gəlir, yolu keçir də, keçid olmalıdır, keçid də var, gözləməlidir yolu, yolu keçəndə avtomatik gözləyirik də, indi onu yolu burada gözləyir, gəl buradan vur çıxı, bardiyonun üstünə, yaxşıdır, ha? Siz də bir yerdə, dədə bala tutub əlbələ keçir, qız qucağında. Balaca uşağıdır? Həndə balaca bir, ardısa 4-5 yaş olardı. 4-5-də oxuyandı. Oxuyandı, surət var, surət. Yəni surət, nətər deyim, hardasa 100 var idi. Hadisəyə səbəb kimi yüksək sürət göstərilsə də həmin ərazidə piyada keçidinin olmaması da diqqətə çatdırıldı. Bu, əslində ətraf sakinləri də narahat edən məsələlərdən idi. Yol qəzasının təfərrüatlarını isə Xətai rayon polis idarəsinin istintaqçıları araşdırır. Artıq sürücü də saxlanılıb və ifadəsi alınıb. Qeyd etmək yerinə düşər ki, Nobel prospektində piyada keçidləri var. Sadəcə, vaxtı ilə əhalinin sıxlığı nəzərə alınaraq onların yerləri müəyyən edilmişdi. Piyadalar da onların uzaqlığını mane edib, elə yolla həyatlarını təhlükə altında qoyaraq keçməyə üstünlük verirlər. Sürətdəki artıq başqa bir mövzudur. Şirvanda isə avtoxuliqanlıq qəza ilə nəticələnib, sürəti yığıb-yığışdıra bilməyən sürücü maşınını kanala aşırıb.
Şirvan şəhərində avtoxoliqanlıq edən sürücü sonda qəza törədi. Hadisə şəhərin Heydər Əliyev prospektinin baş Şirvan kollektorunun üstündən keçən körpüdə baş verib. Şəhər sakini 23 yaşlı Hüseynov Fərid Ağakişioğlu idarə etdiyi Renault markalı maşınla sözü gedən prospektdə hərəkətdə olub. Onun yüksək sürətlə avtomaşın idarə etmək həvəsi sonda minik avtomobilinin nəzarətdən çıxmasına səbəb olub. Nəticədə avtomobil 9 metrli körpünün beton və metal sədlərini dağıdaraq kanala düşüb. Sürücü Fərid Hüseynov və onun sərnişini 28 yaşlı Mübariz Nağıyev kanala düşən maşından üzərək xilas ola biliblər. Qəzanın təfərrüatları Şirvan rayon polis şöbəsində araşdırılır. Amma belə olmaya da bilərdi, ona görə də avtoşluq etmək məsləhətli deyil. İmişlidə də idarə etməni itirən sürücü dairəvi beton maniyəni hədəf seçib, nə yazıq ki, nəqliyyat hadisəsi zamanı bir nəfər ölüb, 3 nəfər xəsarət alıb. İmişlidə ölümlə nəticələnən yol qəzası baş verib. İmişli Qaravəlli avtomobil yolunun Qaralar kəndi ərazisindən keçən hissəsində baş verən qəzada sürücü maşını dairəyə çırpıb. Məmmədli kənd sakini Hikmət Bayramov idarə etdiyi VAZ-2106 markalı avtomaşınla hərəkətdə olarkən sükana nəzarəti itirib. İdarə etmədən çıxan Jiguli 4 yol ayrıcında olan dairəvi beton maniyəyə çırpılıb. Qəza zamanı avtomobildə olan sərnişin Şahmar İsmayılov aldığı bədən xəsarətlərindən ilə hadisə yerində dünyasını dəyişib. Sürücü və avtomobildə olan digər sərnişinlər Ramil Hüseynov və Orxan Qəmbərov müxtəlif dərəcəli bədən xəsarətləri ilə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırmalar İmişli rayon polis şöbəsində aparılır. Qəzaya səbəb kimi yüksək sürət göstərilir. Ona görə də yolda göstərilən sürətdən kənara çıxmayın, onda həm özünüzün, həm də başqalarının ömrünü uzatmış olarsınız. Səngəçal bağ massivində isə sakinlərin ömrünü uzatmaq üçün sağlamlıqlarını möhkəmləndirməyə qərar alıblar, çimərliyə gedən yollarını uzadaraq. Qaradağ rayon Səngəçal bağ massivi ərazisindəki bağ sahibləri istirahətə gəldiklərinə peşman olublar. Qarşılaşdıqları mənzərə onları həm təəccübləndirib, həm də qəzəbləndirib. Dənizə gedən yollarına divar hasar çəkilərək bağlanılıb. Bunu bağ sahibləri deyir. Onların sözlərinə görə əvvəllər də belə hal yaşanıb. Ancaq elə bağ sahiblərinin köməyi ilə də hasar dağıdılaraq yol bərpa edilib. Kənd əhli öz hesablarına yola çınqıl tökərək yararlı vəziyyətə gətiriblər. Yaxınlıqdakı evlərin dənizə tək çıxış yolu da məhz bu zolaqdır. Sakinlər deyir, naməlum şəxslər tərəfindən yola yenidən beton lövhələrlə sədd çəkilib. İndiki halda isə dənizə getmək istəyənlər xeyli yol qət etməlidir ki, bu da avtomobilə olmayan şəxslər üçün böyük problemə çevrilib. Mən 14 ildir dəniz qırağına anlıq bu yoldan çıxmışıq, yəni bizim yeganə yolumuz bu olubdur. Bu dəniz qırağına çıxış 50-60 bəlkə də 100 ailən yeganə çıxış yolu budur. 14 il, 3 il bundan əvvəl gəlib bu yolu belə bağladılar, kimlərsə bilmədik, naməlum adamlar. Dənizə getdiyimiz vaxtda dükkanın yanına bir 200-350 metr piyada yolu gedək, sonra 250 metr də dənizin qırağına gedək. Dokumentdə el yolu, neçə il bundan qabaq bura piyada yolu yox, maşın yolu olub bura. Ərazinin kadastr sənədlərində də hazırda bağlanan ərazinin əvvəllər yol olduğu aydın görünür. Ancaq fakt budur ki, hasar çəkilib və sakinlər də narazıdır. Məsələ ilə əlaqədar Qaradağ rayon icra hakimiyyətinə yollandıq. Qəsəbə nümayəndəsi Elnur Allahverdiyev bildirdi ki, ərazi sahibi həmin hissənin özəlləşdirilməsi ilə bağlı müraciət edib və sənədləşdirilərək bağ sahibinin ixtiyarına verilib. Ərazidə hasar çəkilməsi ilə bağlı vətəndaş tərəfindən həmin ərazinə özəlləşdirilmiş, bununla da bağlı hasar işləri görülür. Sakinlərin dənizə yolun bağlanması məsələsi ilə bağlı bildirmək istəyirik ki, həmin ərazidə bir neçə yerdən, yəni dəniz kənarı düşmək üçün əlverişli şərait vardır. Qurum rəsmisi onu da əlavə etdi ki, hasar çəkilən hissə yol deyil. Ancaq hər halda sakinlər bu günə kimi həmin yoldan istifadə ediblər və özlərinin dediyi kimi el yolu olub. Fakt isə farklılığında qalır. Bundan sonra bağ sahibləri alternativ yola alışsalar yaxşı olar, uzaq olsa belə. Başqa çıxış yolu da qalmır. Nizami rayonundakı məhəllələrdən birinin sakinləri onları haqlayan problemdən çıxış yolunu şikayət etməkdə görüblər. Yeni tikilməkdə olan obyektlər onların yaşayış sahəsinə çox yaxın olduğundan bunun tikinti normalarına zidd olduğunu deyən sakinlərlə rayon icra hakimiyyətinin fikri də üst-üstə düşüb. Paytaxtın Nizami rayonu, Naxçıvaniski küçəsi 38 saylı binanın sakinləri həyətdəki ağacların qırılmasından və onların yerində dükan tikilməsi planında şikayət edirlər. Onların sözlərinə görə, yaşayış binası ilə yeni tikilən dükanlar arasında məsafə cəmi bir neçə metrdir ki, bu da insanların normal yaşayışına mane olacaq. Hər işə getmişik, günorta gəlmişik, həyətimiz zolaqlanıb. Bütün binamızın ətrafı hasara alınıb.
Bazarı böyüdürlər, bazarı bundan artıq böyütməyin yeri yoxdur. Onsuz da evimizdə biz mal, hansı mal neçəyə satılır, eşidilirik. Hansı malı, hansı toçkadan, hansı polkadan ala bilərik, eşidilirik. Sakinlərin iddiasına görə tikilməsi planlaşdırılan dükanlar 8-ci kilometr bazarına aiddir. Bazar rəhbərliyindən bu iddiaya cavab ala bilmədiyimizdən üst tutduq Nizami rayon icra hakimiyyətinə. İcra hakimiyyətində isə dükanların tikintisinin qeyri-qanuni olduğunu dedilər və öz nümayəndələrini bizlə bərabər Naxçıvaniski küçəsi 38 ünvanına göndərdilər. Burada sakinləri bir də dinləyən rayon icra hakimiyyətinin memarı Azər Məmmədov dedi ki, kimsə tərəfindən gedə bilməz, çünki bununla bağlı hər hansı bir sənəd təqdim olunmuyor. Hüquqi təsdiq olan torpaqla bağlı hər hansı bir mülkiyyətin təsdiq edən bir sənəd təqdim olunmuyor. Ona görə hər hansı bir tikinti işləri əhali də rahat bilər ki, burada ola bilməz. Memarın sözlərinə görə normativlərə əsasən ticarət obyekti yaşayış binalarından minimum 6 metr məsafədə yerləşməlidir. İnşallah hər şeydə sakinlərin ürəyincə olar. Qaradağ rayonundakı qəsəbələrdən birində isə sakinlərin arzu istəkləri heç reallaşmır ki, reallaşmır. Daha dəqiq yarı bay yarı yerinə yetib, yəni qəsəbələrinə qaz xətti çəkilib. Sadəcə yenə də mənzillərində mavi yanacaqdan yararlana bilmirlər. Tur var, yalana çəkib bomboş. Qaz gəlmir. Sakinlərin gili güzar etmələrinin səbəbi qaz borularının evləri kimi çəkilməsinə baxmayaraq uzun müddətli qaz üzünə həsrət qalmalarıdır. Onların sözlərinə görə Qaradağ rayon Səngəçal qəsəbəsində işlərə nə az nə çox düz 2 il əvvəl start verilib. Məhəllə daxili bütün borular hazır vəziyyətə gətirilib. Hətta mənzillərə sayğaclar da quraşdırılıb. Digər ki, o gündən bu günə kənd əhalisinin şəraiti dəyişməyib. Yəni taxta parçaları və odun yandırmaqla qızınırlar. Maddi imkanı odun almağa çatmayanlar isə deyir ki, günümüz xəstəxanalarda qazan Qazancımız isə həkimlərdədir. Çünki qışda xəstəlik evdən çıxmır. Deyirlər, tədbirlər planı salınıb. Bu tədbirlər planı elə başa gəlib çıxmayıb bu kənd üçün. Bu qazın hər şey hazırdır. Bir saatdır onun işi var. Evin içərisindən çəkilib o. Qaz terminalını bir kilometrliyində biz yaşayırıq. Biz qazı elə hesab edirik ki, televizorda görmüşük. Qaz nə olan şeyi həqiqətən biz bilmirik. Olmaz belə. Lazımı yerə hər yana bir şikayət eləmişik, ərizə yazmışıq, müraciət eləmişik. Qazı vermirlər ki, vermirlər. Niyə görə vermirlər bilmirik. Sakinlər tələbatlarını ödəmək üçün qaz balonlarından istifadə edirlər. Bu isə hamıya aid deyil. Çünki qaz balonunu hər dəfə doldurmaq sakinlərə az məbləğə başı gəlmir. Hələ onun yaratdığı təhlükəni demirik. Məsələ ilə əlaqədar Azərqaz Açıq Səhmdar Cəmiyyətinə yollandıq. Qurumun mətbuat xidmətinin rəhbəri Araz Ağayev bildirdi ki, dövlət proqramına əsasən Qaradağ rayonunun bütün qəsəbələrində işlər aparılır. Əzimkənd ərazisində isə demək olar ki, məsələnin böyük hissəsi həll olunub. Həmin ərazidə podratçı təşkilat tərəfindən küçə xətləri çəkilib, eyni zamanda mənzil daxili xətləri çəkilərək sayğaclar quraşdırılıb. Yəni demək olar ki, işlər yekunlaşıb, hal-hazırda sənədləşmə mərhələsi həyata keçirilir. Yəni podratçı şirkət tərəfindən texniki icra sənədləri hazırlanaraq Azərqaz İstehsalat Birliyinə təqdim olunacaq və burada müvafiq sənədləşmə proseduru aparıldıqdan sonra həmin ərazinin qazla təchizatına icazə veriləcək. Qurum rəsmisi onu da bildirdi ki, kəndin qazla tam təchiz olunacağı günə elə də çox qalmayıb. Sözügedən sənədləşmə işləri yaxın 2-3 ay ərzində bitəcək və təxminən sentyabr ayında bütün mənzillər qazlaşdırılacaq. Yayı dözsəz, payızda şad xəbər alacaqsınız. Vətəndaş Aybəniz Vəliyevada yeganə oğlu əskər gedəndən şad xəbər gözləyir ki, pensiya ala biləcəkmi, sosial yardım ona ayrılacaqmı, hələ ki, buna nail ola bilmir. Əməkdaşımız Nərmin Abbasova ona kömək etməyə çalışıb sürət izləyək. Bir meyvə tökülüb qalıb, hələ biz ondan dalmamış, yeməmiş, görməmiş. İstəyirəm ki, bax elə özümün, öz əlim özümə baxsın, 100 manat uşaq gələnə kimi. Pensiya istəyirəm, bana pensiya yardım eləyəsiz. Yeganə oğlunu cəmi 3 aydır ki, əsgər göndərən ana indi problemlər məngənəsində itib batır. Oğlu əsgər gedəndə ananın da qara günləri başlayıb. Deyir, ailəni dolandıran oğlu muydu? O da indi yanımda olmadığından qalmışam ona möhtac. Aybəniz ana 3 il bundan əvvəl həyat yoldaşını itirib. İndi yeganə istəyi oğlu Namiq əsgərlikdən gələnə qədər salamat qalmaqdır. Oğlunu sağ salamat bağrına basacağı günü səbirsizliklə gözləyir. Amma sağlamlığı ona möhlət vermir. Mənə 2 aydan bir malicə lazımdır. Bax, qolum qalmır. Rəyəm tutub, yıxılmışam, qolum sınıb, pulsuzluqdan çıxıb, sala bilməmişim. Ondan, özümdə fibrom var, romatizmim var. Ondan, rəyəmdə qlapalar qapanır. Həkim deyir, operasiya lazımdır.
O da mənim gücüm çatmadı operasiya. Getdim, yatdım xəstəxanada. Ondan sonra çıxdım, gəldim. Deyir, gərək sən iki aydan bir gələ yatasın. Məndə də yoxdur. Ananın sosial yardım, təqaid üçün müraciət etmədiyi ünvanla qalmayıb. Deyirsən, amma ürək açan bir cavab verilməyib. Sənin bir uşağın var, çüşmür gəlişdə. Mən də getdim, deyirəm, işləyə bilmirəm. Mənim həqiqətən, o da dedi, get pensiyaya düzəld. Pensiyada dedi, get yardım, sosial yardıma, hərəsi oraya deyir, o bu buraya deyir, düzəltmədilər. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə də müraciət etdik. Nazirlikdən isə bildirdilər ki, xanım hələ təqaüd yaşına çatmadığından ona əmək pensiyası ayrıla bilməz. Əgər həqiqətən də sağlamlığında ciddi problem varsa, onda həkim komissiyasına keçərək 50 dərəcəsi alsın. Məhz bundan sonra onun üçün hansısa təqaüd nəzərdə tutula bilər. Eləcə də ünvanlı sosial yardım. Artıq Aybəniz xanım yolu bilir, sağlamlığı ilə bağlı tibbi sosial ekspert komissiyasına müraciət etmək. Əgər sağlamlığında problemlər varsa, xanım əlillik dərəcəsi alacaq ki, bu da ona əlillik pensiyasının ayrılmasına kömək edəcək. Son zamanlar qeyri-adi davranışlı gənclərin sayı təəssüf ki, çoxalır. Bəs onlara necə kömək etmək olar? Psixoloqlar gənclərdə baş qaldıran heyvani instinktlərin qarşısının alınması üçün vaxtında həkimlərin köməyindən yararlanmağa çağırır. Bəli, o qorxduğu vaxtı da gecələr canavar kimi uluyurdu. Xəstəxanada mənə şikayət elədilər ki, bunu xəstəxanadan çıxardım. Uluyur, biz qorxuruq. Gecələr ulayan 20 yaşlı Turqut İskəndərovdu. Artıq 3 ildir ki, Turqut qaşqıralan vaxtı qeyri-adi hərəkətlər edir. Ənzilə xanım deyir ki, oğlunun belə olmasına səbəb 3 il bundan əvvəl gördüyü qorxulu yuxudur. Elə bundan sonra da Turqut gecələrini ulamaqla keçirir. Hələ bu son deyil. Belə qeyri-adi hərəkətlər edənlərdən biri də İmişlidə yeni evlənən cütlüyü idi. Turqutdan fərqli olaraq onların dərdinə əlaç tapıldı. Belə ki, bəy gəlin toyun səhəri günü həyətdəki ağaca çıxaraq canavar kimi ulamağa başlayıb. Evdən qaçan kimi qaçırdılar, maşır dincil ağacına. Qız da oğlandı. Elə bir vəziyyət yarandı ki, bizim yanacaq bunu tapdırdıq. Yəni, o vəziyyətə düşmüşdük. Bir neçə heyvanı təqlid edən cavanlara həmin vaxt bir kimsə yaxınlaşmağa belə cürət etmirmiş. Belə vəziyyətlə üzləşən ailələrin isə əl atmadığı yol qalmayıb. Psixoloqlar son zamanlar belə qeyri-adi hərəkətləri ilə diqqəti cəlb edən insanların sayının artmasını qeyd edir. Bioloji saat deyilən bir şey var və o insan birincisi bioloji saat ola bilər ki, o tutmur. Gündüz bu yola verir və bir bala gözünü adekvat apar. O ki, sakitçilik, sükut düşür, gecə axı şərqa qarışmaqla sükutçuluq düşür və bu öz belə deyim, özünə diqqəti cəlb edib, yenə öz dırnaq arası marifətlərini göstərmək istəyir. İkinci səbəbi isə onların aldıqları psixoloji zədələrdir. Məhz bu zərbələr də onların sonradan hərəkətlərinə və düşüncələrinə təsir edə bilər. Psixoloqlar belə insanlarla davranışda diqqətli olmağı məsləhət görür. Ümumiyyətlə, birinci ilk olaraq, əgər belə bir problem görürlərsə, mütəxəssisə müraciət etsinlər. Əgər ilkin ərəfələrdədirlərsə və psixiatr nəzarəti, psixoloq nəzarət altında o insanları cəmiyyətdə adaptasiya oluna bilər. Vəfa xanım bu məsələdə xüsusilə valideynlərin ciddi olmağını məsləhət gördü. Övladlarında bu kimi halları müşahidə edən böyüklər mütləq onları psixoloqa göstərməlidirlər. Belə xəstəlik nə qədər tez aşkar olunsa, onun müalicəsi də bir o qədər asan olar. Ona görə də səhhətinizə və ətrafdakıların səhhətinə qarşı daim diqqətli olun. Elə yol ilə gedərkən, avtobus, metrodan istifadə edərkən də həmçinin. Belə ki, metro istifadəçilərindən birinin diqqəti maraqlı kadrları qaçılmaz edib. Metroda xərçəng. Elə biz də bu xəbəri eşidəndə ilk əvvəl qəribə gəldi. Məlum məsələdir, təmizliyi sevən olur bu mayaqlılar və adətən onlara dənizdə rast gəlinir. Görün, bizim metro nə qədər təmizdir ki, xərçəng də məhz başqa nəqliyyat növünü deyil, metronu seçib. Paytaxtda metroların birində sərnişinlər qeyri-adi hadisə ilə üzləşiblər. Belə ki, metronun 20 yanvar stansiyasından Memar Əcəmi stansiyasına gedən yolda qatarda hərəkət edən böyük xərçəng görünüb. Demək olar ki, xərçəng sərnişinlərlə bərabər qatarda yol yoldaşlığı edib, ancaq bu sərnişinlərin narahatlığına səbəb olub. Video görüntüləri isə sərnişinlərdən biri qeydə alıb. Daha sonra hərəkətdə olan xərçəng metropoliten əməkdaşları tərəfindən zərərsizləşdirilib. Və adiyyatı üzrə təhvil verilib. Və sonda daha bir kriminal xəbəri nəzərinizə çatdırın. Narkotik vasitələr gəzdirən və istifadə edən gənc saxlanılıb. Əvvəl əyləncə kimi başladığı iş sonradan pis vərdişə çevrilib və bu pis vərdişi də indi ona azadlığı bahasına baş oturacaq.
Əvvəlki keyfi vurursun, indi ağrıyan. 29 yaşlı Balaş Quliyev Abşeron rayonu Məhəmmədi qəsəbəsində yaşayır. O narkotik vasitələri əvvəlcə əyləncə məqsədi ilə qəbul etsə də, sonradan bu hal onda vərdişə çevrilir. Elə bu qanunsuz əməlinə görə də o Abşeron rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb. Bu vətəndaş Quliyev Balaş Fərmanoğlu həmin narkotik vasitəni dediyinə görə istifadəsi üçün əldə etmişdir. Narkotik vasitəni əldə etdiyi mənbənin müəyyən edilməsi istiqamətində istintaq əməliyyat tədbirə davam etdi. Klient gəlmişdi maşını düzəltdirməyə, özü eləyən idi. Elə də yaxdı maşının dalında. Sonra maşını yığıb qutardım, açar-çarımı yığışdıranda görmüş bir qısa qaldı maşının içində. Getirdim, görmüşəm, necə eləyib, elənin içində, dalını gördüm. Bir neçə ildir ki, narkotik vasitələrdən asılı olduğunu deyən Balaş həm yaşıdlarına məsləhət verməyi də unutmadı. Uzaq olsun əlbəttə ki, bu elə şeydir ki, dadını gördüsə gedəcəm. İndi də gedməsə 5 aydan, 1 ildən sonra dadını görbüsə gedəcək dalıcım. O ki, heç əlini vurmasın. Faktla bağlı Balaş Quliyev barəsində istintaq bölməsində cinayət işi başlanılıb. Üzərində qanunsuz olaraq narkotik vasitələr gəzdirilməsi və istifadə etməsi isə Balaş Quliyevə həyatında ilk dəfə olaraq azadlığını itirməsi bahasına başa gələcək. Belə, bugünlük iç xəbərdə görəcəkləriniz bu qədər. Birazdan isə Düz Bucaq efirdə olacaq. Mütləq izləyin. Bunun üçün isə aynəsə baxmaqda davam edin. İmkan olsa, görüşərik.